Ölkə rəhbərliyinin tapşırıq ve göstərişlərinə uyğun olarak koronavirus pandemiyası ilə mübarizə tədbirlərinin gücləndirilməsi ilə bağlı Yevlax şəhər icra hakimiyyəti tərəfindən qabaqlayıcı tədbirlər görülür. Xüsusi karantin rejiminin tələblərinə, habelə sanitar epidemioloji normalara əməl olunması üçün sanitar təmizlik, tibbi profilaktik və dezinfeksiya işləri aparılır. Tədbirlər planına uyğun olaraq növbəti dezinfeksiya işləri şəhər ərazisində yerləşən dövlət müəssisələrində, çoxmənzilli yaşayış binalarında, ticarət və xidmət obyektlərində, prospekt və küçələrdə, ödəniş terminalları və bankomatlarda həyata keçirilib. Aparılan dezinfeksiya tədbirlərinin keçirilməsində əsas məqsəd vətəndaşların sağlamlığını qorumaqdır. Şəhər İcra Hakimiyyəti tərəfindən koronavirus pandemiyasına qarşı mübarizə tədbirləri çərçivəsində şəhərin bütün küçə, prospektləri, yaşayış binalarının həyətləri, zirzəmiləri, xüsusi kimyəvi məhsulla təchiz edilmiş maşınlar və adamlarla dezinfeksiya edilir. Bu işler mütəmadi olarak aparılır ve gelecekte de bu işler devam ettiriləcəkdir.